علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. İmdat Komitəsinin işçiləri və yeni gəlinlərlə görüşdə çıxışdan 24 noyabr 1994-cü il İslam Cümhuriyyəti qəzeti. Həyat yoldaşı və övladlarla rəftar üsulları. Çox əhəmiyyətli məsələlərdən biri evin daxilində işləməyin, yəni həyat yoldaşı və övladlarla rəftarın düzgün üsullarını öyrənməkdir. Səbirli, dözümlü, fədakar və yaxşı əxlaqlı çox yaxşı qadınlar var. Amma öz həyat yoldaşları və övladları ilə rəftar üsullarını düzgün bilmirlər. Bunlar elmi məsələlər və elə məsələlərdir ki, bəşərin təcrübəsi ilə günbəgün inkişaf eləmiş, yaxşı mərhələlərə çatmışdır. Bu sahələrdə məlumatı və təcrübəsi olan şəxslər bu üsulları tapmalı və xanımlara yol göstərməlidir. Ölkə qadınları ilə görüşdə çıxışdan 16 dekabr 1992-ci il İslam Cümhuriyyəti qəzeti. Ailədə qadının yeri. Qadın ailənin keşişçisi. Ailəni qadın vücuda gətirir və onu idarə edir. Bunu bilin ki, ailənin təşkil edilməsinin əsas elementi qadındır, kişi deyil. İşsiz ailə ola bilər. Ailənin qadını əgər ağıllı, düşüncəli və evdar olsa, ailəni qoruyar. Amma əgər bir ailədən qadın alınsa, kişi ailəni qoruya bilməz. Buna əsasən, ailəni qadın qoruyur. Xuzistan vilayətinin müdürləri və icraçı məsulları ilə görüşdə çıxışdan 11 mart 1997-ci il. Müsəlman qadın ailənin əsas sütunu. Müsəlman qadının ailədə vəzifələri var. Bu ailənin əsas sütunu olması, övladlarının tərbiyəsi, həyat yoldaşının ruhi hidayəti və gücləndirilməsidir. Xuzistan vilayətinin müdürləri və icraçı məsulları ilə görüşdə çıxışdan 11 mart 1997-ci il. Ailə duyğularının əsas mərkəzi. Analıq, xanımlıq, ev və ailə məsələsi olduqca əsas, çox mühüm və həyati əhəmiyyət daşıyan məsələlərdəndir. Bizim bütün layihələrimizdə ailə əsas olmalıdır. Siz əgər tibbdə və ya hər hansı bir sahədə ən böyük mütəxəssis olsanız, amma ev xanımı olmasanız, deməli kamil deyilsiniz. Siz bu işlərlə yanaşı həm də evin xanımı və evdar xanım ola bilərsiniz. Əgər bu barədə kamil olmayan bir bənzətmə işlətmək istəsək, gərək kraliça bal arısına bənzədək. Ailə elə bir yerdir ki, orada duyğu və hisslər inkişaf etməlidir. Uşaqlar məhəbbət və nəvaziş görməlidirlər. Ər kişi olduğundan onun xarakteri qadına nisbətən daha xamdır. Bəzi meydanlarda zəifdir, daha tez sınır. Onun yarasının məlhəmi yalnız və yalnız həyat yoldaşının nəvazişidir. Hətta ananın nəvazişi yox. Bu həyat yoldaşı böyük bir kişi üçün ananın öz kiçik uşağına gördüyü işi görür. Diqqətli xanımlar bu məsələni bilirlər. Əgər bu duyğular evin əsas mərkəzinə, yəni evdar xanıma ehtiyacı olmasa, ailə mənasız bir formaya çevriləcək.